Salam, hər vaxtınız xeyir. Sizi və tamaşaçılarımızı bir daha Münhendən salamlayırıq. Azərbaycan Prezidenti məlum olduğu kimi Münhen Təhlükəsizlik Konferansının işində iştirak məqsədilə Almanya'da səfərdədir. Səfər çərçivəsində Azərbaycan Prezidenti bir sıra iki tərəfli görüşlər keçirib, eyni zamanda bugün enerji məsələsinə həsr olunmuş dəyərimi masada iştirak edib və xüsusilə Münhen Təhlükəsizlik Konferansında Azərbaycan üçün iki istiqamət aktualdır. Prioritet təşkil edir. Bunlar birincisi Cənubi Qafqazda sülh və təhlükəsizlik məsələsi, Ermənistanla aparılan danışıqlar və sülh sazişinin imzalanması ilə bağlı müzakirələrdir. İkinci istiqamət isə yeni enerji reallıqları və bu reallıqlar fonunda Azərbaycanın Avropanın qaz təchizatında artan rolu ilə bağlıdır. Birinci istiqamətlə bağlı biraz öncə əldə etdiyimiz bir məlumatı xüsusilə diqqətinizə çatdırmaq istəyirik. Ermənistan baş naziri Cənubi Qafqazda təhlükəsizlik mövzusuna həsr olunmuş dəyərimi masada iştirakdan imtina etməsi ilə bağlı məlumatlar var. Görünür, Ermənistanda və Ermənistanın baş naziri 2020-ci ildə Azərbaycan prezidenti ilə debatda yaşadığı fiaskonu təkrar yaşamaq istəmir. Bu məsələnin birinci tərəfidir. İkinci tərəfi isə Ermənistanın, İrəvanın Cənubi Qafqazda sülh və təhlükəsizlik mövzusu ilə bağlı müzakirələrə o qədər də maraq göstərmədiyinin göstəricisi hesab oluna bilər. İkinci istiqamət enerji məsələsinə gəldiyidə isə, bəli, Azərbaycan Avropaya nəql etdiyi qazın həcmini ötən ilin iyulunda Avropa Komissiyası ilə imzalanmış memoranduma əsasən artırmaqdadır. 2027-ci ilə qədər bu həcmin iki dəfə artırılması nəzərdə tutulur və Avropanın da marağındadır bu strateji tərəfdaşlıq və bu həcmin artırılması. Çünki Rusiya ilə məlum olan yaşanan soyuq münasibətlər təbii ki, köhnə, ənənəvi tərəfdaşlıq əlaqələrinə də yenidən baxmağı tələb edir. Bəli, Amerika Birləşmiş Ştatları, Qətər və digər bir sıra ölkələrdən sıxılmış qazın əldə edilməsi ilə bağlı təkliflər var, müəyyən planlar var, amma hələlik ki, bu planları dəstəkləyən infrastruktur mövcud deyil və odur ki, bu vədlər, bu planlar hələ ki, Avropanı isitmir. Belə vəziyyətdə Azərbaycanın infrastrukturu, Cənub Qaz Dəhlizi və onun sonuncu segmenti, Trans-Adriatik Boru Kəməri daha real görünür və Azərbaycanın yanaşması daha real görünür. Odur ki, Azərbaycanla əməkdaşlıq və onun inkişaf etdirilməsi prioritetdir Avropa üçün də. Beləliklə, Münxendə bu və digər məsələlər müzakirə olunur və biz səfəri, burada aparılan müzakirələri izləməkdə davam edəcəyik və daha detallı məlumatları növbəti buraxılışlarımızda diqqətinizə çatdıracaq. Hələlik bizdən bu qədər.